Noyabr ayının 15-i Göyçərayının polis şöbəsinin qarşısında mənim maşınımı Xaçmaz rayon sakinləri Fərid və xəyalarlı şəxslər qaçırmışdır. Əməliyyat keçirdərək maşını Göyçərayon ATF zavodundan tapıb. ATF zavodunun müdürü Təbriz Muradov Xaçmaz rayon sakinlərinə Göyçayda himayədarlıq edən şəxsdir. Kanalımıza video müraciət ünvanlayan Nicat Kərimov ötən ilin noyabr ayında Göyçay rayonu polis idarəsinin qarşısında özünə məxsus maşının oğurlandığını, ancaq bir neçə aydır ki, faktla bağlı heç bir tədbir görülmədiyini bildirmişdi. Məsələ ilə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəkər regional qrupunun baş inspektoru, polis baş leytenantı Mahir Mənsimov açıqlama verib. Rəsmi açıqlamanı sizə təqdim edirik. Ötən il noyabrın 15-də Göyçay rayon polis şöbəsinə müraciət edən Potu kənd sakini Zamir Abbasov ona məxsus və müvəqqəti idarə etmək üçün qohumu Nizar Kərimova verdiyi VAZ-2107 markalı avtomobilin şəhər ərazisindən qaçırıldığını bildirib. Nizar Kərimov isə ərizəsində həmin nəqliyyat vasitəsində əlavə 3600 manat pulunun olduğunu qeyd edib. Daxil olmuş müraciətlər əsasında keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində avtomobili Xaçmaz rayon sakini Xəyal Məmmədovun idarə edərək rayon ərazisində yerləşən məhdud məsuliyyətli cəmiyyətlərdən birinə məxsus tikiliyə apardığı müəyyən edilib. Aparılmış ilkin araşdırma zamanı məlum olub ki, Nizar Kərimov avtomobilin açarını Xəyal Məmmədova özü verib və daha sonra Xəyal Məmmədov nəqliyyat vasitəsini küçədə nəzarətsiz qalmaması üçün həmin MMC-yə aparıb. Bu barədə də Nicar Kərimovla telefon əlaqəsi saxlayaraq ona məlumat verib. Təkrar ərizə ilə şöbəyə müraciət edən avtomobilin sahibi Zamir Abbasov, eləcə də nəqliyyat vasitəsini idarə edən Nicar Kərimov heç bir şikayət və tələblərinin olmadığını bildiriblər. Qeyd olunanları nəzərə alaraq diqqətə çatdırıram ki, Nicat Kərimovun səsləndirdiyi fikirlər əsassızdır və həqiqəti əks etdirmir.